Azərbaycan tarixinə zəfər kimi, qələbə kimi yazılan tarixlərdən biri də İkinci Qarabağ döyüşü oldu. Çünki bu döyüş əsnasında biz düşməndən 30 ilə yaxın il idi ki, itirdiyimiz torpaqları geri qaytardıq və qələbədə əsas payı olanlar isə təbii ki, igid əsgərlərimiz idi. Onlar o canları qanları ilə düşməni məğlub duruma düşürərək vətən həsrətimizə son qoydular. Bu yolda qazi olsalar da, şəhidlik zirvəsinə ucalsalar da, məqsədlərindən dönmədilər. Digər rayon və şəhərlər kimi Tərtər rayonunda da qəhrəmancasına döyüşüb şəhid olan vətən oğullarımız var. Onlardan biri 1996-cı il iyulun 9-da Tərtər rayonunun Qaynaq kəndində anadan olan Surxanzədə Cahangir Hətəmoğludur. Cahangir Azərbaycanın Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının əsgəri olub. 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Füzulinin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşüb, noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. Cahangir Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən Cahangir ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Eyni zamanda Füzulinin azad olunmasına görə medalı ilə təltif edildi. Üstəgəl, Azərbaycanın Şuşa rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaətini nümayiş etdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən Şuşanın azad olunmasına görə medalı ilə də təltif edildi. Tərtər rayonunun Qaynaq kəndindən daha bir şəhid isə Məhərzadə Talih Oqtay oğludur. O 1995-ci il Tərtər rayonunun Qaynaq kəndində anadan olub, hərbi xidmətini Bakı şəhərindən keçib. 21 sentyabr 2020-ci ildə qismən səfərbərlik zamanı hərbi xidmətə yazılıb. Vətən müharibəsinin ikinci günü, sentyabrın 28-də düşmən tərəfindən snayperlə başından vurularaq şəhid olub. Talih Məhərzadə Ali Baş Komandanın sərəncamı ilə ölümündən sonra Vətən uğrunda və Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.